Çok terbiyeliydi, büyük kiçik tanıyan idi. İşini de sevirdi. Aprel döyüşlerinde hiç bize bildirmedi ki bu muharebede olup. Her gün zeng eliyordu. Diyerdi ki ben sana zeng elemesem ben özümü pis hissedirim. Sana bir şey olsa ben öyle üzmerim. O kadar o hatanı, ananı çok sevirdi. Her yerde hürmeti var idi baba. Ailesine çok şad olmuştu. Öz için ev eşi gelirdi. Ancak doyun oturabilmedi evinde. Balası olmalıydı oktyabrın ahırlarında. Sentyabrın 21'inde oldu. 27 sözü. Görebilmedi balasını, kucağına alabilmedi. Gözəl insanıydı. Hələ mən onun yüksək danışığını, bəkdən kiməsə acıqlı olduğunu, hirsli olduğunu, hələ bu müddət ərzində bir dəfə də olsun görməmişdim. Həmişə gəlirdi məzuniyyətə uzaq yoldan, heç vaxt əsəbi, ay hirsli olsun, həmişə gülər üzlə içəri girirdi. Çox yaxşı insanıydı. Hələ də mən onun ölümünə inana bilmirəm. Çox istəyirdi ki, müharibə olsun, torpaqlar qayıtsın. Özü də topoqraf olduğuna görə, topoqrafçı, xəritəçi olduğuna görə, yəni o işin sırf müharibədə özünü daha çox büruzə verə bilirdi də işinə bağlı. Ona görə istəyirdi ki, olsun döyüşlər, getsin, o da iştirak eləsin. Uşaq biraz erkən dünyaya gəldi. Bəli, sentyabrın 21-də uşaq reanimasiyada qaldı, hardasa bir həftə. Şəkillərini göndərirdim ona, sonra o şey artıq şəbəkədə itdi, əlaqəmiz tam kəsildi. Amma belə telefondan hər gün, vurulan günə qədər hər gün səhərlər danışırdıq, əlaqə saxlayırdıq. ...2003-cü ildən hərbiçi işləyir, bir çox vəzifələrdə işləyib. İnsali hərbi hissədə yan hərbiçidir ki, qulluq edir 17 ildir. 2020-ci il, sentyabrın 27-ci müharibə başlayan zaman ön cəbhədə gələn qızğın döyüşlərdə iştirak edib, aprel döyüşlərində iştirak edib. Bizə verilən məlumatlara görə onun dostları da zəng edirlər, başsağlığı verirlər. Qızğın döyüşlərdə iştirak edib, onun yanına minamiyot mərmisi düşüb. Oktyabrın 7-sində komada olub, 11 gün komadan sonra ayın 19-u şəhid olub.